Avtomobilin ümumi görünüşünü dəyişmək, mükəmməlləşdirmək, ona müasir dizayn vermək avtotuning adlanır. Bu söz Azərbaycan dilinə qurmaq, düzəltmək kimi tərcümə olunur. Avtotuningin daha çox müasir dövrə aid olduğunu düşünənlər də az deyil. Lakin mütəxəssislərin fikrincə, onun yaranması və formalaşması prosesi nəqliyyat vasitələrinin istehsalı ilə paralel şəkildə inkişaf edib. Məhz tuning sayəsində avtomobillərin bir-birinə bənzəməyən yeni modelləri, müxtəlif formaları yaradılıb və onlar bu keyfiyyətlərinə görə milyonlarla insanın qəlbinə yol tapıb. Avtotuninglə məşğul olanlar nəqliyyat vasitəsinə, onun texniki imkanlarına xələl gətirməməyə çalışır. Eksteriyer və ya interyerdə edilən dəyişikliklər avtomobildə hər hansı narahatlıq yaratmamalı, əksinə, nəqliyyat vasitəsi əvvəlki vəziyyətindən yaxşı mənada seçilməlidir. Tuning peşəkar və həvəskar şəkildə aparılır. Peşəkar tuning zamanı avtomobilin yalnız üzdə olan, başqa sözlə görünən hissəsi deyil, mühərrik mexanizmi, nəqliyyat vasitəsini hərəkətə gətirən texniki parametrlər, ümumi konstruksiya dəyişdirilir. Bu həm çətin, həm də məsuliyyətli işdir. Prosesin sonunda avtomobilinizin texniki imkanları, sürəti, komfortu artsa da, mütəxəssislərin yol verdiyi kiçik bir diqqətsizlik faciə ilə nəticələnə bilər. Tuningin styling və ya restyling formaları da var. Styling nəticəsində avtomobilin yalnız xarici görünüşü, başqa sözlə aerodinamikası dəyişdirilir və daha da təkmilləşdirilir. Lakin nəqliyyat vasitəsinin texniki parametrlərinə əl vurulmur. Əsas məqsəd avtomobilin havaya qarşı müqavimətini minimuma endirmək, müxtəlif elementlər quraşdırmaqla nəqliyyat vasitəsinin alt hissəsini yerə doğru daha çox yaxınlaşmasına nail olmaqdır. Bu isə birbaşa sürətə təsir göstərir. Eyni zamanda əlavə qurğular avtomobilin tam çirklənməsinə imkan vermir.